Salam değerli Trend TV izleyicileri. Bugün Azerbaycan xalqının ümummilli lideri Ulu Öndər Heydər Əliyevin anadan olmasından 99 il ötür. Azerbaycan xalqı bugünü xüsusi fəxir və qürur hissiyle qeyd edir. Heydər Əliyev Azerbaycan dövlətinin banisi, müasir müstəqil Azerbaycanın qurucusudur. O, bütün həyatını və fəaliyyətini Azerbaycanın inkişafına, Azerbaycan xalqının xoşbəxt gələcəyinə həsr etmişdi. Təbii ki, bugünlə bağlı qonağımız var. Müsahibimiz Milli Məclis Sədrinin birinci muavini Əli Hüseynlidir. Əli müəllim, xoş gördük sizi. Xoş gördük. Əli müəllim, uzun illərdir ki, artıq Azərbaycan xalqı qeyd etdiyim kimi bugünü Ulu Öndərin xatirəsini dərin hörmət və ehtiramla anır. Məlumdur, Azərbaycan dövlətinin banisi Ulu Öndər Heydər Əliyev Azərbaycanda ikinci dəfə hakimiyyətə gələndə elə bir dövr idi ki, bizim hamımızın xatirindədir. Həmin dövr Azərbaycan dövləti uçurum qarşısındaydı. Dövlətçiliyimizdən belə söhbət gedə bilmirdi. Xaos, anarxiya hökm sürürdü. Silahlı qruplaşmalar var idi. Xaricdən və daxildən dövlətçiliyimizə təhdidlər baş verirdi. Belə bir çətin məqamda Heydər Əliyev Azərbaycanda hakimiyyətə gəldi. Özü də Azərbaycan xalqının təkidli tələbi ilə. Amma Heydər Əliyev bacardı. O uzun illər topladığı təcrübə, qətiyyət, öz xalqına, dövlətinə bağlılıq və öz xalqına arxalanaraq bütün bu prosesi ələ ala bildi. Və mən deyərdim ki, Heydər Əliyev Azərbaycan dövlətçiliyini sıfırdan qurdu həmən illərdə. Mən istərdim o illərə bir nəzər salaq. Həqiqətən də hər il olduğu kimi bu ildə xalqımız Ulu Öndər, ümummilli lider Heydər Əliyevin doğum gününü yüksək səviyyədə qeyd edir. Amma eyni zamanda 44 günlük vətən müharibəsindən sonra, yəni Azərbaycanın ərazi bütövlüyü təmin edildikdən sonra Heydər Əliyevin ən başçı vəzifəsi Ali Baş Komandan Cənab Prezident tərəfindən icra edildikdən sonra bugün xüsusi əhəmiyyət kəsb etməyə başlayıb. Siz tamamilə haqlısınız. Azərbaycan təəssüf olsun ki, o dövrdəki hakimiyyətdə olan şəxslərin həm səriştəsizliyi, həm də xəyanəti nəticəsində Qarabağın işğalı ilə üzbəyüz qaldı. Beləliklə, Heydər Əliyev ikinci müstəqillik dövründə Azərbaycana hakimiyyətə qaydanda əslində çox ağır və çox acınacaqlı bir miras qalmışdı. Və məhz bu baxımdan Heydər Əliyevin hakimiyyətdə olmasının, Azərbaycanın rəhbəri eləməsinin ikinci dövrü o tarixi müstəqilliyimiz baxımından müstəsna əhəmiyyət kəsb edir. Birincisi, Heydər Əliyev həm Azərbaycanı tamamilə dağılmaqdan xilas etmiş oldu. Atəşkəs elan etdi 1994-cü ildə, çünki faktik olaraq işğal davam edirdi və Azərbaycan bu işğala qarşı çıxmaq iqtidarında deyil idi. Və ikincisi, Azərbaycanın iqtisadiyyatını gücləndirməyə başladı. Çox uğurlu neft strategiyası həyata keçirtdi. Və məhz bundan sonra ictimai-siyasi sabitlik bərqərar olmağa başladı. Müstəqil Azərbaycanın konstitusiyası qəbul olundu. Və bir mənalı onu demək mümkündür ki, 2003-cü ildə Cənab İlham Əliyev prezident seçilmək ərəfəsində verdiyi ən vacib bəyanatlardan biri o idi ki, mən Heydər Əliyev siyasətini davam etdirəcəm. Məhz Heydər Əliyev siyasətinin Prezident İlham Əliyev tərəfindən davam etdirilməsi bugün Azərbaycan həm də ərazi bütövlüyünün təmin olunmasına gətirib çıxartdı. Əli müəllim, eyni zamanda siz qeyd etdiniz, Heydər Əliyevin hakimiyyətə gəldiyi ilk illərdə ən başlıca vəzifələrindən biri də bu idi ki, dövlətçilik bərqərar oldu, dövlət siyasəti həyata keçirildi, parlament formalaşdırıldı, qanunvericilik bazasında dəyişikliklərə başlanıldı. Bütün bunlar da müstəsna xidmətlərdir. Yəni, dövlət quruculuğu sahəsində çox böyük, geniş miqyaslı işlərə başladı. Özdə tez bir sürətdə, yəni sürətli şəkildə bu proses həyata keçdi. Bilirsiniz, axı Heydər Əliyev 1993-cü ildə artıq müstəqil Azərbaycana rəhbərlik etməyə başladı, amma o dövrə qədər hakimiyyətdə olmuş şəxslərdən fərqli olaraq Heydər Əliyevin Azərbaycana uğurlu rəhbərlik təcrübəsi artıq mövcud idi. Və Heydər Əliyev nəinki
zamanında Azərbaycana, yəni Sovet Azərbaycanı rəhbəri eləmişdi. O SSR kimi böyük nəhəng bir dövlətin baş nazirinin birinci muavini, əslində desək isə onu idarə edən şəxslərdən, ən aparıcı şəxslərdən biri olmuşdu. Bəlkə də elə birincisi olmuşdu. Söhbət hökumətin idarə olunmasından gedir. Heydər Əliyevin 1982-87-ci illərdə Sovetlər İttifaqına rəhbərlik etdiyi dövrdə onun rəhbərliyi sahələr digər sahələrdən fərqli olaraq çox sürətlə inkişaf etmişdi. Bilirsiniz, bu əsas etibarilə sosial sahələr idi. Səhiyyə idi, təhsil idi, bir çox sahələr idi. Yəni, Heydər Əliyevin o dövr üçün dünyanın ən aparıcı, ikinci aparıcı dövlətə rəhbərlik təcrübəsi var idi. Bu baxımdan müstəqil Azərbaycana rəhbərlik prosesində əlbəttə ki, Heydər Əliyevin strategiyası tam məlumdur. Bu ilk növbədə iki vacib istiqaməti özündə əhatə edirdi. Onsuz da Azərbaycan, yəni müstəqil Azərbaycan qurularkən və bizim müstəqilliyimizi şərtləndirən əsas amillərdən biri dövlətin iqtisadi potensialı idi. Amma bu iqtisadi potensialın qurucusu 70-80-ci illərdə Heydər Əliyev idi. Baxmayaraq ki, o 87-93-cü illərdə o potensial darmadağın oldu. Darmadağın oldu. Böyük bir hissəsi. Buna baxmayaraq yenə də Azərbaycanın müstəqil dövlət kimi fəaliyyət göstərməkdən ötürü potensialı var idi. Azərbaycanın bütün dövlət hakimiyyət orqanları, yəni artıq müstəqillik dövründə fəaliyyətə başlayan parlamentin binası, prezident administrasiyası, hökumət, bir çox infrastruktur, binalar, idarələr, onlar hamısı 70-80-ci illərdə Heydər Əliyevin qrup yaratdığı idarə etmək idi. Əlbəttə ki, fərq ondan ibarət idi ki, bu artıq müstəqil dövlət idi və müstəqil elan olunmuş dövləti əsl müstəqil formada idarə etmək lazımdır. Buna qədər olan, hakimiyyətdə olan şəxslər zamanında, 80-ci illərin sonu, 90-cı illərin əvvəli ya əslində dırnaqarası Qarbaçov Yeltsin demokratiyasının buradakı davamçıları, törtöküntüləri idi. Bir hissəsi isə Qərbin bir sıra dairələrinin idarə etdiyi fortpost mərkəzlər idi. Yəni, əslində o dövrdə, 87-93-cü illərdə hakimiyyətdə olmuş şəxslərin heç biri müstəqil deyildi. Müstəqil Azərbaycan elan olmuşdu, amma Azərbaycanı rəhbəri edən şəxslər müstəqil qərar verə bilmirdilər. Heydər Əliyev ilk prezident idi ki, müstəqil Azərbaycanın rəhbəri kimi həm də müstəqil qərarlar verirdi və bu müstəqil qərarlar ancaq və ancaq Azərbaycan xalqının və Azərbaycan dövlətinin mənafiyyəni xidmət edirdi. Bu baxımdan, əlbəttə, Heydər Əliyevin o illərdə həyata keçirdiyi siyasətlə barışmayan, ona qarşı çıxan, təəssüf olsun ki, həm daxili qüvvələr var idi və onları idarə edən xarici qüvvələr. Bunun nəticəsində 1994-95-ci illərdə iki dövlət çevrilişi cəhdi oldu. Heydər Əliyev isə klassik, əsl xalq idarə etmə üsuluna söykənərək, xalqın iradəsinə söykənərək, xalqla birlikdə bu dövlət çevrilişlərinin qarşısını inamla aldı. Bundan sonra müstəqil Azərbaycanın konstitusiyası qəbul edildi. Və xatırlayırsınız və müasir insanlarımız da onu xatırlayırlar. Heydər Əliyev özü daxilən azad və demokratik bir şəxs olduğuna görə onun idarə etməsində də bu demokratik elementlər tam əksəriyyət təşkil edirdi. Konstitusiyanın vacib müddəaları ictimai müzakirəyə çıxarıldı. Heydər Əliyev özü Konstitusiya Komissiyasına rəhbərlik edirdi. Azərbaycanın elm ictimaiyyəti, hüquq elm ictimaiyyəti bu prosesə cəlb olunmuşdu. Konstitusiya geniş ictimai müzakirəyə çıxarılmışdı və Konstitusiyanın bir sıra müddəaları, o cümlədən Azərbaycan dilindən bağlı müddəa da geniş ədəbi ictimaiyyətin müzakirəsinə çıxarıldı. Konstitusiyamızın elə müddəaları var idi ki, o bəlkə də həmin dövrdə yaranmış vəziyyət, kriminogen duruma bəlkə də o qərarların qəbul edilməsi tam uyğun deyil idi. Misal üçün, ölüm cəzasının gələcəkdə ləğv olunması müddəasının 95-ci il konstitusiyasına salınması, çünki o dövrdəki vəziyyəti sizə söylədim,
Həm kriminogen durum gərgin idi, qanunsuz silahlı birləşmələr, digər tərəfdən ağır cinayətlər, həm dövləti cinayətlər törədən, dövlət xəyanətləri törədən şəxslər. Amma Heydər Əliyev bu addımları atırdı, niyə? Çünki o Heydər Əliyevin özünün demokratik ruhundan irəli gəlirdi. Bizim konstitusiyanın vacib müddaları beynəlxalq hüququn, insan hüquqları ilə bağlı beynəlxalq hüquq müddalarının primatlığını, üstünlüyünü konstitusiyada etiva edirdi. Bu bütün konstitusiyalarda mövcud deyil idi və o dövr üçün dünyada mövcud olan mütərəqqi Avropa dəyərlərini, müasir dəyərlərini özündə etiva edən müddalardır. Beləliklə, Heydər Əliyev gələcəyə baxan dünyavi, hüquqi, demokratik dövlət quruculuğunun fundamentini Azərbaycan konstitusiyasında qoymuş oldu. O zaman çox ciddi müzakirələr gedirdi. Qeyd etdim, ictimaiyyətdə bəzən bizim ziyalılarımız da, aparıcı insanlar, tanınmış insanlar da fərqli fikirlər söylüyordu. Amma zaman göstərdi ki, Heydər Əliyev doğru yoldu. Zaman göstərdi ki, Azərbaycan məhz bu coğrafiyada, Qafqazın cənubunda, Cənubi Qafqazda bir müsəlman, türk dilli dövlət olmaqla yanaşı, Azərbaycan müasir, dünyavi, demokratik dövlət kimi formalaşıb, müsəlman və türk dilli dövlətlər arasında onun özünün xüsusi və müstəsna yeri var və Azərbaycanın dövlət dili Azərbaycan dilidir, Azərbaycan dünyavi demokratik dəyərlərə sadiqdir, Azərbaycan Avropa Şurası kimi beynəlxalq təsisatlara üz olmamışdan əvvəl bir sıra Avropa dövlətlərinin ata bilmədiyi addım atmış, ölüm cəzasını da ləğv etmişdi. Yəni, bu əslində Heydər Əliyevin uzun illər qabağı görə bilməyindən irəli gəlirdi və özünün Azərbaycanın gələcək dövlət quruculuğu ilə bağlı çox aydın müddalarının həyata keçirilməsidir. Biz bugün bütün o müddaların artıq həm də bəhrəsini görürük və hesab edirəm ki, Azərbaycan xalqı da ilbəil Heydər Əliyev dühasının böyüklüyünü görməkdədir və ondan bəhrələnməkdədir. Heydər Əliyevin amallarından biri də təbii ki, ən birincisi Qarabağ azad görmək idi, işğalda olan torpaqlarımızı işğaldan azad etmək idi. Mənim xatirimdədir, yəni bütün ictimaiyyət də bunu görübdür o illərdə. Ulu Öndər hakimiyyətinin ilk illərində xəritələrlə, xarici ölkələrə səfərlər edirdi. Bir çox dünyanın nüfuzlu ölkələrinə səfərlər edirdi və orada xəritələrlə göstərirdi. Qarabağ necə işğal olunubdur, bu Azərbaycanın ərazi bütövlüyüdür. Yəni Azərbaycanın haqq səsini, Azərbaycanın həqiqətlərini, Qarabağ həqiqətlərini bütün dünyanın nüfuzlu tribunallarında səsləndirirdi. Və onun görə bilmədiyi işləri, başa çatdıra bilmədiyi işləri Müzəffər Ali Başkomandanımız İlham Əliyev həyata keçirdi. İlham Əliyev Heydər Əliyevin qoyduğu vəsiyyətləri reallaşdırdı və biz bugün artıq ərazi bütövlüyümüzü bərpa etmişik, torpaqlarımızı işğaldan azad etmişik və fəxr və qürur duyuruq bununla. Tam haqlısınız və onu da qeyd edim ki, həqiqətən də Heydər Əliyev siz dediyiniz məqamları dünya ictimaiyyətinə, yəni Qarabağın işğalı məsələsini dünya ictimaiyyətinə özü şəxsən xəritələrdə bütün faktları göstərməklə, izah etməklə həm də böyük ürək ağrısı ilə izah edirdi. Və Heydər Əliyev faktiki olaraq 94-cü ildən başlayaraq artıq o aktiv beynəlxalq səfərlərdə vəziyyəti yenidən izah etməyə başladı. Və nəinki Qarabağ işğal olmuşdu, Qarabağla bağlı tamamilə dünya ictimaiyyətində yanlış məlumatlar var idi və onun qarşılanmaqdan ötürü o zaman hakimiyyətdə olanlar heç bir tədbir görə bilməmişdilər və görmək iqtidarında da deyildilər. Ona görə Heydər Əliyevin o dövrdə həyata keçirdiyi işlər çox gərgin işlər idi, çox mürəkkəb işlər idi. Azərbaycan xalqı həm də Ulu Öndərin Qarabağın şəhərlərini, rayonları sadalayaraq ümidlə o fikirlərini ki, biz bunları mütləq azad edəcəyik. Biz Şuşasız, Kəlbəcərsiz, Laçınsız və digər rayonlarsız yaşaya bilmərik sözlərini bir də yenidən eşitdilər. Heydər Əliyev onu əlbəttə ki, illər öncəsi demişdi və yeni nəsil üçün, daha gənc nəsil üçün bəlkə də bu məlumat da yenidir. Amma o dövrdə, bütövlükdə biz hamımız, Azərbaycan xalqı, Heydər Əliyevə dərinən inanırdıq. Və Heydər Əliyev 2003-cü ildə müraciət edəndə ki, mənim başa çatdıra bilmədiyim işləri İlham Əliyev başa çatdıracaq. Biz o fikirlərə də tam inanırdıq. Və məhz inandığımıza görə də Heydər Əliyev siyasətinin
varisi İlham Əliyevə xalq dəstək verdi və 2003-cü ildə o prezident seçildi. 2020-ci ildə Qarabağ, Şərqi Zəngəzur işğaldan tam azad oldu. Və bugün artıq biz bir mənalı deyə bilərik. Heydər Əliyev özü qurucusu olduğu müstəqil Azərbaycanın müstəqilliyini əbəd etmişdi. İlham Əliyev isə Azərbaycanın ərazi bütövlüyünü təmin etməklə bu müstəqilliyi bizə ərazi bütövlüyünü təmin etməklə tam şəkildə təqdim etdi. Bu baxımdan mən Heydər Əliyev siyasətini davam etdirəcəm şüarı İlham Əliyevin dilində əbədi yaşar bir şüardır. Və mən xatırlayıram ki, cənab prezident seçkilərin birini məhz burada Heydər Əliyev mərkəzi qarşısında çıxışınla etmişdi. Sizlər də xatırlayırsınız. O çox izdihamlı bir görüş idi və o görüşə bir tək Yeni Azərbaycan partiyasının üzvləri yox. Bütün Azərbaycan xalqı toplaşmışdı. Biz o görüşü hamımız xatırlayırıq. Bugün qarşısına çıxış etdiyimiz əlbəttə Heydər Əliyev mərkəzi də bizim üçün Heydər Əliyevdən bir xatirədir. Dünyanın ən gözəl mərkəzlərindən biridir. Çünki həqiqətən də Heydər Əliyev irsi bu cür mərkəzlərlə yaşayır. Amma ən başçası ondan ibarətdir ki, Heydər Əliyev Azərbaycan xalqının qəlbində daima yaşayacaq. Biz bu il Heydər Əliyevin 99 illik yubileyini qeyd edirik. Amma tam əminliklə söyləyə bilərik ki, Heydər Əliyevin xatirəsi bundan sonra 100 illərdə yaşayacaqdır. Əlməlim, əlbəttə ki, müasir müstəqil Azərbaycanın şərəfli tarixinə müəyyən qədər də olsa nəzər saldıq. Biz bu tarixi tez-tez yada salmalıyıq, bu hadisələri vurgulamalıyıq, xatırlamalıyıq. Çünki gənc nəsil bu tariximizi bilməlidirlər. Mən sizə təşəkkür edirəm, minnətdaram dərin təhlilinizə və verdiyiniz müsahibəyə görə. Siz də sağ olun. Sağ olun.